Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Anar Kərimovu Mədəniyyət Naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edib. Mən sizi Mədəniyyət Naziri vəzifəsinə təyin edirəm. Sizə böyük etimad göstərilir. Bir müddət siz Mədəniyyət Naziri Mavini vəzifəsində çalışırsınız və ümid edirəm ki, nazir kimi bu yüksək etimadı doğrulacaqsınız. Azərbaycanın zəngin və təkrar olunmaz mədəniyyəti bizim qürur mənbəyimizdir. Biz öz mədəniyyətimizi, mədəni irsimizi qorumalıyıq. Əsrlər boyu xalqımız öz mədəniyyətini qoruyub və bu imkan verib ki, biz xalq kimi, millət kimi öz milli mənəvi dəyərlərimizi qoruya bilək. Milli mənsubiyyətimizi qoruya bilək, baxmayaraq ki, uzun illər ərzində Azərbaycan müstəqillikdən məhrum idi, başqa dövlətlərin tərkibində yaşayırdı bizim xalqımız. Buna baxmayaraq, xalqımızın iradəsi, milli köklərə bağlılığı imkan vermədi ki, xalqımız assimilyasiyaya uğrasın və milli mənsubiyyətimizi qorumaq üçün başlıca rol bizim mədəniyyətimiz oynayıbdır. Əsrlər boyu bizi xalq kimi, millət kimi qoruyub saxlayan bizim ana dilimizdir. Azərbaycan dilidir. Azərbaycan dilinin qorunması hamımızın vəzifəsidir. Mən ana dilinin qorunması ilə bağlı müxtəlif vaxtlarda öz sözlərimi demişəm. Azərbaycan Elmlər Akademiyasının kürsüsündən və digər tədbirlərdə demişəm ki, bizim zəngin dilimiz var. Biz haqlı olaraq dilimizlə fəxr edə bilərik. Hesab edirəm ki, dünya dilləri arasında zənginliyi nöqteyi nəzərdən Azərbaycan dilinin xüsusi yeri vardır. Son vaxtlar Azərbaycan dilinə daxil edilən bəzi kəlmələr bizim dilimizin saflığını pozur. Bizim dilimiz çox zəngindir. Hesab edirəm ki, Mədəniyyət Nazirliyi digər aidiyyəti qurumlarla birlikdə, Təhsil Nazirliyi ilə birlikdə, Azərbaycan Elmlər Akademiyası ilə birlikdə Azərbaycan dilinin qorunması ilə bağlı çox ciddi işlər aparılmalıdır. Müxtəlif tədbirlər görülür, proqramlar var, ancaq gündəlik həyat onu göstərir ki, bəzi hallarda biz dilimizin saflığının pozulmasını görürük. Mətbuat orqanları tərəfindən, televiziya məkanından bunu mən görürəm və əlbəttə ki, bunun qarşısı alınmalıdır. Əsrlər boyu biz dilimizi qorumuşuq. Bundan sonra da qorumalıyıq. Bugün dünyada 50 milyondan çox insan üçün Azərbaycan dili ana dilidir. Bizim zəngin ədəbiyyatımız dünyada tanınır və biz haqlı olaraq öz dahi şairlərimizlə fəxr edə bilərik. 2021-ci il mənim sərəncamımla Nizami ili elan olunur. 2021-ci ildə biz Nizaminin 880 illik yubileyini qeyd edəcəyik. Yubiley həm Azərbaycanda, həm dünyada geniş qeyd edilməlidir. Daxi Azərbaycan şairi Nizaminin əsərləri dünyaya daha geniş təqdim edilməlidir. Bildiyiniz kimi, uzun illər artıq Nizami Gəncəvi Beynəlxalq Mərkəzi fəaliyyət göstərir və bu mərkəzə mənim xüsusi diqqətim vardır və mərkəz humanitar qeyri-hökumət təşkilatı kimi formalaşsa da, hal-hazırda mərkəzin fəaliyyəti çox genişdir, çox şahəlidir və Bakıda hər il keçirilən, əlbəttə 2020-ci ildə pandemiyaya görə keçirilməyib, amma hər il keçirilən Bakı Qlobal Forumu dünya miqyasında öz layiqli yerini tutubdur.
Bu il biz Nizami Gəncəvinin yübileyini bir de demək istəyirəm ki, geniş qeyd etməliyik. 2019-cu ildə digər dahi Azərbaycan şairi Nəsimi ili olmuşdur. Bunu göstərir ki, dövlət tərəfindən və şəxsən prezident tərəfindən bizim ədəbiyyatımıza, bizim dahi şairlərimizin xatirəsinə çox böyük hörmət var, qayğı var. Nizami, Nəsimi, Füzuli və digər dahi Azərbaycan şairləri dünya ədəbiyyat xəzinəsinə çox böyük töhfələr vermişlər. Azərbaycanın zəngin musiqi sənəti var və bugün bizim sənətimiz dünyada tanınır və UNESCO-nun qeyri-maddi irs siyahısına bizim musiqi sənətimiz daxil edilib. Azərbaycan muğamı bizim milli sərvətimizdir və ölkəmizdə müntəzəm olaraq muğam müsabiqələri keçirilir, beynəlxalq muğam festivalları keçirilir, bir çox ölkələrdən ifaçılar gəlir və əlbəttə ki, muğam sənəti bir neçə ölkədə mövcuddur. Ancaq mən hesab edirəm ki, muğam sənətinin mərkəzi məhz Azərbaycandır. Bu təkrar olunmaz sənət bugün yaşayır, biz bu sənəti yaşadırıq və Heydər Əliyev Fondu xətti ilə muğam sənətinin dünyada təbliği işində çox böyük işlər görülüb və çox şadam ki, bizim gənclərimiz də muğam sənətinə böyük maraqla yanaşırlar. Bu çox təqdirə layiq bir haldır. Çünki bəzi hallarda gənclər daha çox populyar musiqiyə üstünlük verirlər. Bəzi hallarda xarici musiqiyə üstünlük verirlər. Mən çox şadam ki, bizim gənclərimizin mütləq əksəriyyəti milli incəsənətimizə, musiqimizə bağlı olan insanlardır. Və bizim tanınmış muğam ustaları əlbəttə ki, öz fəaliyyətində gənc nəslin yetişdirilməsində öz rolunu oynayırlar. Və bildiyiniz kimi mənim sərəncamımla bir neçə şəhərdə muğam mərkəzləri yaradılmışdır. Bakı şəhərində, Ağdam rayonunda, Füzuli rayonunda, digər rayonlarda. İndi isə torpaqlar işğaldan azad olunandan sonra artıq bu muğam mərkəzləri işğaldan azad edilmiş torpaqlarda da yaradılacaqdır. Aşıq sənəti təkrar olunmaz sənətdir. Haqlı olaraq biz aşıq sənətini sırf Azərbaycan sənəti kimi qəbul edirik və dünyada aşıq sənətini təbliğ edirik. Bizim milli musiqimiz çox zəngindir, çox geniş auditoriyanı cəlb edə bilib və bizim musiqimiz xalqımızın istedadını göstərir. Bütövlükdə bizim mədəniyyətimiz xalqımızın istedadını göstərir. Çünki ancaq istedadlı xalq belə gözəl əsərlər yarada bilir. Xalçaçılıq sənəti haqlı olaraq fəxr edə bilərik və dünyada xalçaçılıq sənəti ilə məşğul olan ölkələrin sayı o qədər də çox deyil. Onların arasında Azərbaycan xalçılarının xüsusi yeri vardır. Özdə xalçılarımızın xalça məktəblərinin müxtəlifliyi bizim zənginliyimizi göstərir, mədəni zənginliyimizi göstərir. Xalça sənətini də biz yaşadırıq. Necə ki, vaxtı ilə muğam sənəti yavaş-yavaş yaddan çıxırdı və elə bir ki, kənarda qalırdı. Eləcə də xalçaçılıq sənəti. Gənclər xalçaçılıqla məşğul olmağa həm həvəsli deyirlər, həm də ki, imkanları yox idi. Biz bu imkanları yaratdıq. Xalçaçılıq sənəti əbədi yaşamalıdır. Bizim memarlıq əsərlərimiz dünya səviyyəsində məşhur və UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına salınıbdır. Qız qalası memarlıq nümunəsidir və təkrar olunmaz memarlığa malikdir. İçəri şəhər, Şirvanşahlar sarayı, digər bölgələrimizdə yerləşən
memarlıq abidələri göstərir ki, nə qədər zəngin bizim memarlıq abidələrimiz var. Eyni zamanda son illər ərzində müasir memarlıq əsərlərini biz yaratmışıq. Heydər Əliyev mərkəzi dünyada seçilən memarlıq nümunələrindən biridir və bir çox reytinqlərdə, bir çox hesabatlarda bir nömrəli müasir memarlıq nümunəsi kimi qeyd edilir. Alov güllələri, bu da memarlıq nümunəsidir. Həm Bakı şəhərinin rəmzi olan alovu əks etdirir. Eyni zamanda ölkəmizin sürətli inkişafını əks etdirir. Yəni memarlıq baxımından uğurlu bir layihədir və digər layihələr. Eyni zamanda bölgələrdə müasir memarlıq abidələrinin sayı getdikcə artır. Bizim dini abidələrimiz qorunur, qorunacaq. Mənim göstərişimlə bizim bütün əsas dini abidələrimiz təmir olunub, bir çoxları yenidən tikilib, o cümlədən Heydər Məscidi yenidən tikilib mənim göstərişimlə. Bizim digər məscidlərimiz əsaslı təmir edilib və öz simasını qorumaq şərti ilə onların təmiri aparılıb və bu sahədə də Azərbaycan dünyaya göstərir ki, nə qədər zəngin mədəni irsə malikdir. Dünyanın ən qədim məscidlərindən biri Şamaxı Cümə Məscidi ölkəmizdə yerləşir. 743-cü ildə inşa edilib, mənim göstərişimlə faktiki olaraq yenidən qurulub. Yaxud da ki, Xristiyan dininə mənsub olan abidələr, Alban kilsələri, Kiş kilsəsi, Xudavəng kilsəsi ki, artıq işğaldan azad olunmuş Xudavəng kilsəsi öz sahiblərinə, bizim Udi qardaşlarımıza qaytarılıbdır. Baxmayaraq ki, ermənilər bunun həm adını dəyişdirdilər, həm orada deməli, aparılan saxtakarlıq addımları nəticəsində onun görüntüsünü dəyişdirdilər, onu erməniləşdirmək istədilər, amma buna nail ola bilmədilər. Bizim Udi qardaşlarımız artıq Xudavəng kilsəsində öz ibadətlərini etmişlər. Şimdi digər Qafqaz Albaniyasına aid olan kilsələr, o cümlədən Niç qəsəbəsində Heydər Əliyev fondu tərəfindən müharibə zamanı təmirdən sonra açılıb və bizə qarşı əsassız ittihamlar irəli sürənlərə ən gözəl cavab məhz budur. Müharibə zamanı Alban Xristiyan kilsəsinin təmirdən sonra açılışı olubdur. Rus pravoslav kilsələri, sinagogalar, katolik kilsə, gürcü kilsələri, Bakıda yerləşən erməni kilsəsi, bütün bunlar dövlət tərəfindən qorunur. Amma baxın, görün, bizim məscidlərimizi mənfur düşməninə günə salıb. 60-dan çox məscid işğal edilmiş və azad edilmiş torpaqlarda dağılıb. Və buna heç kim reaksiya vermir, heç bir beynəlxalq təşkilat Ermənistanı qınamır. Biz erməni kilsəsini qoruyuruq. Bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur. Və Azərbaycanda yaşayan ermənilər bizim vətəndaşlarımızdır. Və əminəm ki, bugün Qarabağ bölgəsində yaşayan ermənilər də bunu artıq başa düşürlər. Ancaq Azərbaycan dövləti çərçivəsində onlar normal yaşaya bilərlər. Azad edilmiş torpaqlarda hər tərəf dağıdılıb, amma bəzi tikillər var, bəzi evlər var ki, orada ermənilər yaşayır. Adam baxanda məhtəl qalır, nətər orada insanlar yaşayır. Elə bir ki, it damıdır. Belə səfalət içində, belə yoxsulluq içində bu adamları faktiki olaraq Ermənistan rejimi girov kimi saxlayaraq məcbur edirdi ki, orada yaşasınlar. Məcbur edirdi. Kimin imkanı var idi, qaçıb gedirdi. Ona görə indi orada müxaribədən əvvəl mən həmişə deyirdim, işğal edilmiş torpaqlarda erməni əhalisinin real
sayı hardasa 60 min ətrafındaydı. İndi bax, bu müharibədən sonraki vəziyyət bunu göstərir. Ermənilər süni şəkildə bu rəqəmi şişirdirdilər, güya ki orada 150 min adam var. 60 maksimum. Onları da güclə, bəlayla orada saxlayırlar ki o qanunsuz məskunlaşma geçsin. Nə gündə yaşayırlar onlar? Ona görə indi onlar tərəfindən, onların vəhşi rəhbərləri tərəfindən dağılmış Ağdam, Füzuli, Şuşa, digər şəhərlər canlananda, onlar cənnətə çevriləndə görəcəklər ki, harada yaşamaq onlar üçün rahat, təhlükəsiz və iqtisadi cəhətdən sərfəli olar. Ona görə mədəni abidələrimizin, dini abidələrimizin qorunması Mədəniyyət Nazirliyinin başlıca vəzifəsi olacaq. Mənim təşəbbüsümlə bir çox tarixi abidələr bərpa edilib, ancaq bugün dözülməz vəziyyətdə olan kifayət qədər çox tarixi abidələrimiz var. Və hesab edirəm ki, Mədəniyyət Nazirliyi qısa müddət ərzində bu yararsız vəziyyətdə olan mədəniyyət ocaqlarının təftişini aparmalıdır, siyahıya almalıdır, yeni siyahılar tərtib edilməlidir. Çünki vaxtı ilə dövlət tərəfindən qorunan abidələrin siyahları dəqiq tərtib edilməmişdir. Orada qərəzli yanaşma var idi. Bəzi binalar o siyahıdan çıxarılırdı ki, sonra onlar satışa çıxarılsın. Belə hallar da var. Kifayət qədər çox pozuntular var idi. Yəni, bu siyahlarla bağlı aparılan manipulyasiyalar əlbəttə ki, bizim mədəni irsimizə çox böyük zərbə vurdu. Və digər xoşa gəlməz hallar, Mədəniyyət Nazirliyində əfsuslar olsun ki, kifayət qədər xoşa gəlməz hallar mövcud idi və bunlar hamısı üzə çıxdı. Və bu pozuntuları buraxan insanlar məsuliyyətə cəlb olundu, o cümlədən cinayət məsuliyyətinə. Ona görə bütün bu pozuntularla bağlı siz ciddi mübarizə aparmalısınız. Bu barədə mən sizə artıq göstərişlərimi Nazir Mavini vəzifəsinə təyin edəndə vermişdim. Bizim zəngin mədəni həyatımız var, amma biz mədəni həyatımızı daha da zənginləşdirməliyik. Və indi pandemiya, ümid edirəm ki, bu il peyvənd artıq tədbiq olunandan sonra yoxa çıxacaq yavaş-yavaş. Biz də yaxın günlərdə peyvəndi gözləyirik və ondan sonra normal həyat bərpa ediləcək. Bizim mədəni həyatımız çox zəngin olmalıdır. Müsabiqələr, festivallar, həm Azərbaycan mədəniyyətini biz təbliğ etməliyik dünyada, həm xarici qonaqları bundan sonra da dəvət etməliyik. Və əlbəttə ki, dağılmış ərazilərdə mədəni obyektlərin bərpası, mədəniyyət ocaqlarının bərpası başlıca vəzifələrindən biridir. Artıq operativ qərargaha bu məsələ ilə bağlı göstəriş verildi. Siz də orada təmsil olunursunuz. Ona görə bütün dağıdılmış tarixi abidələrimiz, mədəniyyət ocaqlarımız gərək siyahıya alınsın. Onların əvvəlki görüntüsü gərək təqdim edilsin, onların bərpası yaxud da ki, yenidən qurulması onların ilkin, yəni autentik simasını pozmamalıdır. Ümumiyyətcə, yarı dağılmış tarixi abidələrimizin bərpasında çox həssas olmalıyıq. Ancaq o tarixi abidələrimizin əsl simasını biz bərpa etməliyik. Şuşa şəhərini mən Azərbaycan mədəniyyətinin paytaxtı elan edirəm. Şuşa şəhəri buna layiqdir. Hesab edirəm ki, nəinki Azərbaycanın, bölgənin mədəni paytaxtı sayıla bilər və Şuşanın mədəni həyatı zəngin olmalıdır. Şuşanın bərpası ilə əlaqədar artıq işlərə start verildi. Mənim göstərişimlə böyük heyət ora ezam edildi. Deməli, Yaşayış Fondunun təftişi, tarixi abidələrin təftişi, vurulmuş ziyan dəqiq hesablanmalıdır və Şuşa şəhərinin restavrasiyasına biz başlamalıyıq. Ancaq
yenə də vaxt itirmədən, ancaq eyni zamanda tələsmədən. Ona görə Şuşanın ilkin siması, tarixi siması bərpa edilməlidir. O cümlədən Şuşada yerləşən məscidlərimiz əsaslı şəkildə təmir edilməlidir, bərpa edilməlidir. Onların öz siması onlara qaytarılmalıdır və ermənilər bizim 60-dan çox məscidi məhv ediblər. Ağdam məscidində donuz inək saxlayırdılar. Bu yaxınlarda internetdə dərc edilən erməni hansısa jurnalist tərəfindən dərc edilən foto bütün Azərbaycan xalqını bir daha hiddətləndirdi. O fotoda Azərbaycan xalqının cəlladı, keçmiş Ermənistan prezidenti Kaçaryan zəbt edilmiş, işğal edilmiş Ağdam şəhərində bizim məscidimizin önündə dayanır öz əlaltıları, quldurları ilə. Ağdam məscidinin üzərində də deməli təhqir edici yazılar görsənir. Görün, kim rəhbərlik eləyib Ermənistana, hansı cəllad, hansı alçaq mənəviyyət sahibi. İndi şəhəri dağıdıblar, məscidimizi təhqir ediblər, məscidimizə inək donuz doldurublar, məscidin divarlarına da təhqiramiz ifadələr yazıblar. Dinimiz haqqında, xalqımız haqqında. Məscidi təhqir edən, məscidin üzərində o təhqiramiz rəsmlər çəkdirən, sözlər yazan Kaçaryan budur və onun əlaltısı və quyruğu Sarkisyan, onlar dağıdıblar bizim şəhərlərimizi 20 il ərzində və bizim şəhərlərimiz müxaribə dövründə dağılmayıb. Müxaribə dövründə şəhərləri belə dağıtmaq mümkündür. Müxaribədən sonra işğal dövründə bütün binaları söküblər, bütün yaşayış yerlərini söküblər. Vandallardı, barbarlardı, amma 20 il Ermənistana rəhbərlik ediblər. Biz bütün tarixi abidələrimizi bərpa edəcəyik. Şuşa şəhərində ermənilər bir məscidi güya təmir elətdirmək istəyiblər. O da sadəcə olaraq təbliğat xarakterli bir addım idi. Çünki yaxşı, sən 60-dan çox məscidi dağıtmısan. O cümlədən Zəngilan şəhərində olarkən bir məscidin önündə mən Azərbaycan xalqına sözlərimi dedim, o məscidin ancaq bir neçə divarı qalıb. Nətər olar sən Şuşada bir məscidi göy təmir elətdirirsən. Sadəcə olaraq təbliğat çünki, desin ki, bəli, biz burada müsəlman dininə hörmət göstəririk. Ancaq əfsuslar olsun ki, bu məscidin, Şuşa məscidinin təmirində xarici mütəxəssislər iştirak ediblər. Özü də bizdən icazəsiz. Necə ola bilər? Azərbaycan ərazisində bizdən icazəsiz gedəsən, bizim məscidimizi ermənilərlə birlikdə, işğalçılarla birlikdə güya təmir elətdirəsən. Bu hansı belə beynəlxalq normalara sığır? Hansı mənəvi çərçivələrə sığır? Hansı şirkət yaxud da ki, insanlar özünü buna rəva bilər? Bu bizim tarixi abidələrimizdir. Bizdən soruşun. Yoxsa öz başına gedəsən, başqa ölkənin zəbt edilmiş, işğal edilmiş torpaqlarına orada özün üçün iş görəsən, onun tarixi siması dəyişdirilib. Ona görə mən sizə tapşırıq verirəm. O məscidin indi daxili tərtibatına yenidən baxmaq lazımdır. Və o təmir bizə lazım deyil. Biz oranı yenidən təmir elətdirəcəyik, ona öz simasını qaytaracaq, ondan sonra o açılacaq. Şuşada Vaqif Poeziya günləri bərpa edilməlidir. Vaqif Poeziya günləri ənənəvi olaraq keçirilirdi. Mən də yadımdadır, atamla birlikdə Vaqif Poeziya günlərində olmuşam. Vaqifin məqbərəsinin açılışında olmuşam, o qarlı, şaxtalı havada. İndi Vaqifin məqbərəsini görəndə adamın ürəyi ağrıyır. Nə qədər vəhşilik ola bilər, nə qədər qəddarlıq ola bilər. Özü də Azərbaycan xalqı axı sizə neyini? Sizə çörək verir.
Ne edib Azərbaycan xalqı sizə ki, bu qədər nifrət olsun sizin ürəyinizdə? Şəhərləri dağıdırsınız, insanları didərgin salırsınız, tarixi abidələri sökürsünüz, nə məqsəd güdürsünüz? Elə hesab edirlər ki, bu bizim yaddaşımızdan silinəcək, bu vəhşilik. Biz 44 gün müharibə apardıq. Ermənistanı demək olar ki, tamamilə məğlub etdik. İstənilən addım ata bilərdik. İstənilən addım. Amma mən demişəm ki, mülki əhaliyə qarşı biz vuruşmuruq. Tarixə qarşı biz vuruşmuruq. Dini abidələrə qarşı biz vuruşmuruq. Bir dənə də onların o dini abidəsi dağıdılıb? Yox. Və insanlar arasında orada itkilər çox aşağı səviyyədədir. O da təsadüfən baş verir. Görün, onlar nə ediblər? Xocalı soyqırımı, məscidlərimizin dağıdılması, şəhərlərimizin dağıdılması, mədəni soyqırımı törədiblər bizə qarşı. Və bütün dünya görməlidir. Onların havadarları, onların dostları, onların sözləri ilə desək, müsəlman əhatəsində olan sivilizasiyalı bir məkan kimi təqdim etməyə çalışan və buna inanan xarici havadarları, açın gözünüzü, baxın, nə ediblər bunlar? Vəhşidirlər. Adam bunu etməz. Və bu vəhşiliyə son qoyulmalı idi və qoyuldu. Və kimsə bunlara dərs verməli idi, yoxsa yox. Bütün qonşulara meydan oxuyurlar. Əsassız iddialar irəli sürürlər. Torpaq iddiası, nə bilim, ərazi iddiası. Hər şey bunlar elə bir ki, özünküləşdirmək istəyir. Bizim musiqimizi uğurlayırlar. Gəlin, açın bunların indi öz musiqisi kimi təqdim edilən musiqilərin böyük səsinin müəllifi Üzeyir Hacıbəylidir və digər bizim bəstəkarlarımız. Bizim mətbəximizi uğurlayırlar. Qonşu xalqların mətbəxini uğurlayırlar. Tarixi abidələri uğurlayırlar. Kilsələri başqa xalqlardan, qonşu xalqlardan uğurlamağa çalışırlar. Ona görə Vaqif Poeziya günləri bərpa edilməlidir. Şuşada Xarı Bülbül festivalı bərpa edilməlidir. İndi Şuşaya yeni yol çəkilir və düzdür, o çox yəni, çətin relyef üzərində çəkilir və buna biz nail olacağıq və planlaşdırın bu il bu iki tədbir Şuşa şəhərində keçirilməlidir. Xarı Bülbül Festivalı, Vaqif Poeziya günləri. Füzulidə mənim göstərişimlə beynəlxalq aeroport tikiləcəkdir. Artıq göstəriş verildi, indi yerlər seçilir, minalardan təmizləmə işləri aparılacaqdır. Mən göstəriş vermişəm, bu il Füzulidə beynəlxalq havalimanı yaradılmalıdır. Hər halda uçuş enməz olağı istifadə verilməlidir və oradan Şuşaya məsafə də yaxındır. Çünki vaxtı ilə Sovet dövründə Şuşaya getmək üçün ya gərək Xankəndidən gedəydin, ya da ki Laçın dəhlizi üzrə. İndi isə biz yeni yol açırıq. Əlbəttə o yollarda var və bizim vətəndaşlar bugün orada təmir bərpa işlərini aparanlar da bu yollardan istifadə edilir. Ağdam, Xankəndi, Şuşa yolu və Laçın dəhlizi üzrə, yəni bu yollar bizim üçün açıqdır. Biz ora gedməliyik, gəlməliyik, nə vaxt istəsək və elə də olacaq. Ancaq Füzuli Beynəlxalq Aeroportunun ikincisi xarici qonaqların Şuşaya dəvət edilməsi üçün imkanlar yaradacaq. Çünki ora gəlib, ondan sonra qısa müddət ərzində Şuşaya getmək mümkün olacaqdır. Azad edilmiş torpaqlarda bütün mədəni obyektlərin siyahısı, onlar onsuz da var idi, amma indi yerində onlara baxmalıyıq, onların vəziyyətinə baxmalıyıq ki, onları sonra bərpa edək. Amma ilk növbədə, əlbəttə ki, onların təftişi, klassifikasiyası və beynəlxalq şirkətləri dəvət etməklə onların bütün siyahısı tərtib edilməlidir. Və bütünlükdə deyə bilərəm ki, azad edilmiş torpaqlarda dağıntılar siyahıya alınır.
və deməli bu dağıntıları törədənlərə qarşı biz hüquqi müstəvidə öz addımlarımızı atacağıq. Bir məsələyə də mən toxunmaq istəyirəm. Siz uzun illər Azərbaycanı UNESCO-da təmsil eləmişsiniz. UNESCO-Azərbaycan əlaqələri haqqında kifayət qədər məlumatlısınız. Bu əlaqələrin inkişafı üçün öz səylərinizi göstərmişsiniz və sizi nazir mavini və indi nazir vəzifəsinə təyin etmək eyni zamanda əldə etdiyiniz təcrübəyə də əsaslanır. UNESCO ilə bizim çox məsuldar, səmimi münasibətlərimiz var və ümid edirəm ki, bu münasibətlər qorunacaq. Üç deməli, baş katiblə mənim görüşlərim olubdur. İndiki baş katib Bakıda olarkən bir dəfə görüşmüşəm, amma ondan əvvəlki iki baş katiblə mənim bir çox görüşlərim olub və onlar dəfələrlə Azərbaycanda olublar və UNESCO-Azərbaycan əlaqələrinin inkişafında onların böyük rolu vardır. Ona görə UNESCO-da Azərbaycanın dünya mədəni irsinə verdiyi töhfələr haqqında kifayət qədər geniş məlumat var. İş təkcə Azərbaycanda yox, bəzi ölkələrdə müxtəlif layihələr icra eləmişik. O cümlədən həm müsəlman, həm xristiyan dini abidələrinin bərpasında fəal rol oynamışıq. Azərbaycanda multikultural cəmiyyətin nümunəsi bir çox ölkələr üçün örnək olmalıdır. Və bunu mən demirəm, bunu dünya dini liderləri deyirlər. Bakıda səfərdə olan Roma papası Fransisin bəyanatlarına bir fikir versinlər. İslam əməkdaşlıq təşkilatının rəhbərlərinin bəyanatlarına fikir versinlər. Bakıda dəfələrlə səfərdə olan digər dini liderlərinin, yahudi, katolik, pravoslav, müsəlman rəhbərlərinin çıxışlarına baxsınlar. Kim bizi itham eləyə bilər ki, Azərbaycanda başqa dinlərin abidələri təhlükə altındadır? Ancaq naşı siyasətçilər, populistlər, bizim bölgəmizdən xəbəri olmayan, ancaq erməni lobbisi tərəfindən sifarişi yerinə yetirən, ya buna çalışan bəzi dırnaqarası siyasətçilər bizə hansı irad tuta bilərlər? Bu iradın əsası varmı? Yoxdur. Mənim sözümü sübut edən və bir neçə ciltlik bizim işlərimizdir. Getsinlər, baxsınlar, ermənilər müsəlman abidələrini nə günə qoyublar. Niyə 30 il ərzində bu məsələ ilə bağlı UNESCO məsələ qaldırmır? Dəfələrlə biz müraciət eləmişik. Dəfələrlə. Və bu müraciətlər sənədləşdirilib məktublar formasında. Və 2 il əvvəl UNESCO-nun yeni rəhbərliyinə də belə təklif verildi ki, missiya göndərin. Missiya göndərin, işğal edilmiş o vaxt torpaqlara missiya gəlsin, baxsın ki, nə günə qoyublar bizim tarixi abidələrimizi. Nə oldu UNESCO-nun rəhbərliyinin cavabı? Ki, biz məsələni siyasiləşdirmək istəmirik. Yaxşı, 2 il bundan əvvəl məsələni siz siyasiləşdirmək istəmirdiniz, bəs indi niyə siyasiləşdirmək istəyirsiniz? Cavab versinlər. Çox sadə bir cavab. Məntiqli bir cavab. Cavab yoxdur. Zəngilanda mən onlara müraciət elədim. Dedim, açın gözünüzü, baxın nə günə salıblar ermənilər bizim məscidimizi. Bir reaksiya gəldi mi oradan? Yox. Budur ermənilərin dağıtdığı. Yaxşı, biz nəyi dağıtmışıq? Biz nə etmişik? Ancaq təmir eləmişik, qorumuşuq. Ona görə, bilirsiniz, belə əsassız yanaşmanı biz sadəcə olaraq diqqətsiz qoya bilmərik. Biz UNESCO ilə bundan sonra da əməkdaşlıq etməyə hazırıq, ancaq bir şərtlə ki, UNESCO öz beynəlxalq statusunu saxlasın. UNESCO hər hansı bir ölkənin filialı deyil. Əgər bu yanaşma bizim münasibətlərimizdə üstünlük təşkil edərsə, əməkdaşlıq olacaq. Əgər
yox, olmayacaqsa yenidən bu əməkdaşlığa baxmaq olar. Hər halda bizim niyyətimiz təmizdir və ikili standartlardan, İslamofobiyadan, ayrı seçkilikdən azad olan münasibətlər olmalıdır. Onu da bildirməliyəm ki, bizim dəvətimizlə yanvar ayında İSESCO-nun missiyası Azərbaycana gəlir və burada görüşlər olacaq. Mən hesab edirəm ki, onlar azad edilmiş torpaqlara da getməlidirlər. Ondan sonra ekspertlər qrupu gəlməlidirlər. Müsəlman abidələrinin ermənilər tərəfindən dağıdılması ilə bağlı onlar deməli missiya həyata keçirməlidirlər və öz hesabatında bunu əks etdirməlidirlər. Əlbəttə ki, bütün təhlükəsizlik tədbirləri nəzərə almaq şərti ilə maksimum imkan yaradaq, çünki o bölgələrdə hələ ki minalar kifayət qədər çoxdur və təhlükəsizlik tədbirləri mütləq təmin edilməlidir. Beləliklə, mədəniyyətimizin qorunması, saxlanması Azərbaycan mədəniyyətinin dünyada təbliği, gənc nəslin Azərbaycan mədəniyyətindən, mədəni irsindən xəbərdar olması və gənclərimizin milli ruhda tərbiyəsi işində Mədəniyyət Nazirliyinin rolu yenidən gərək formalaşdırılsın. İstedadlı mədəniyyət xadimlərinin deməli mükafatlandırılması və onlara dövlət tərəfindən verilən dəstək, gənc nəslin yetişdirilməsi, tarixi abidələrimizin qorunması və nazirliyin ənənəvi funksiyalarının davam etdirilməsi və indi əlbəttə ki, azad edilmiş torpaqlarda görüləcək işlər Mədəniyyət Nazirliyinin əsas məsələlərindən biri olmalıdır və əminəm ki, bu vəzifənin öhdəsindən siz gələcəksiniz. Sizə uğurlar arzulayıram. Əminəm ki, bu yüksək etimadı siz öz işinizlə doğrulacaqsınız. Çox sağ olun, möhtərəm cənab prezident. İcazənizlə ilk növbədə sizi Müzəffər Ordumuzun Ali Baş Komandanı olaraq bu tarixi qələbə münasibətilə mədəniyyət ictimaiyyəti adından bir daha da təbrik edim. Məhz sizin qətiyyətli mövqeyiniz və siyasi iradəniz nəticəsində Azərbaycan nəinki öz ərazi bütövlüyünü bərpa etdi, eyni zamanda Azərbaycan öz milli qürurunu və öz inamını bərpa etdi. Və bu qələbə nəticəsində sizin elan etdiyiniz Qarabağımıza böyük qayıdış proqramında mədəniyyətimizə, Mədəniyyət Nazirliyinə verdiyiniz bu xüsusi önəmə görə sizə çox təşəkkürümü bildirmək istərdim. Sizin Şuşanın azad edilməsi günü elan etdiyiniz bu Şuşa sən azadsan fikriniz, sözləriniz milli musiqimizin, mədəniyyətimizin beşiyi olan Şuşanın azadlığa qovuşması tarixi bir gün idi. Həm Azərbaycan ictimaiyyəti üçün, həm də mədəniyyətimiz üçün. Məhz belə bir tarixi zamanda mənə bir yüksək etimad göstərməyiniz mənim üçün böyük bir şərəf və eyni zamanda böyük bir məsuliyyətdir, möhtərəm cənab prezident. Və mən mədəniyyətimizi dediyiniz kimi canlandırmaq və eyni zamanda Qarabağımıza qaytarmaq üçün var gücümlə çalışacağım. Sizin və ölkəmizin birinci vitse-prezidenti Mehriban xanımın 20 ildən çoxdur mədəniyyətimizə göstərdiyiniz qayğı və diqqət hər birimiz üçün bir örnəkdir və bu bizim gələcək işimizdə də iş prinsipimiz olacaqdır. Gözəl qeyd etdiyiniz kimi UNESCO-da da çalışdığım zaman sizin mədəniyyətimizə olan dəstəyinizi şahid olmuşam. Və Mədəniyyət Nazirliyin müavinin vəzifəsində təyin olunandan sonra ilk sizin tapşırıqlarınıza uyğun olaraq mədəniyyət sektorunda islahatların aparılması məqsədilə geniş miqyaslı və sistemli bir prosesə başlamışıq. Və bu islahat prosesinin əsas 4 istiqamətini
sizin diqqətinizə çatdırmaq istərdim. Birincisi, şəffaf və effektiv idarəçiliyinin qurulması, insan resurslarının gücləndirilməsi, məzmunun, Mədəniyyət Nazirliyi olaraq məzmunun zənginləşdirilməsi və iqtisadi modellərin tətbiq olunması. Sizin bu gün də mədəniyyətimizlə bağlı dəyərli fikirlərinizi və istiqamətlərinizi biz rəhbər tutaraq bu islahat prosesində bunların hamısını tətbiq etməyə başlayacağıq. Beynəlxalq səviyyədə də əməkdaşlığa gəldikdə təbii ki, sizin rəhbərliyinizlə biz ümdə məqsədimiz olan bizim ərazi bütövlüyünün qorunub saxlanması, bizim suverenliyimizin hörmət edilməsi və bu məsələdə ədalətli prinsipdən, qərəzsiz prinsipdən bu məsələlərə yanaşması beynəlxalq təşkilatlar tərəfindən tələb olunacaq. Bir daha, möhtərəm cənab prezident, verdiyiniz tapşırıqları və üzərimə düşən məsuliyyəti dərk edərək, bunu şərəf və vicdanla icra edəcəyimə sizə əminliklə ifadə etmək istərdim. Təşəkkür edirəm bir daha da etimadınıza görə. Çox sağ olun.